Ukrayna silahlı qüvvələri ilə yanaşı, Ukrayna vətəndaşlarından ibarət könüllü silahlı dəstələrdə Rusiya işğalçılarına qarşı effektiv mübarizə aparırlar. Görüntülərdə isə ruslardan qənimət olaraq əldə edilmiş tanklar və digər texnikalardır. Леша! Леш! Так что, соляра ось? Да? Так вот соляра, давай ты кто там? Кто? Подъезжай, заливай. Славик, подъезжай сюда. А масло что, немає, пацаны? Без масла не закачать. Что? Где масло? Ну да. Есть, пивбака здесь. А, пивбака, фаты того масла. Масло, фаты.